أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Yani sual verilir ki yani ölüye ne çatır? Yani ölüye Kur'an okumak varid olup mu, gelip mi? Allah Resulü sallallahu aleyhi ve sellem hadiste buyurur ki اِذَا مَاتَ اِبْنُ آدَمَ اِنْقَطَ عَمَلُهُ اِلَّا مِنْ ثَلَاثٍ. Yani insanoğlu öldükten sonra üç şeyden başka bütün emeli kesilir. Onlardan birincisi sadakatun cariye, ahan sedegedir. Yani insan hayattayken hayırxah işleri Allah için edipse, onlar harab olana dek veya da ağacdasa quruyana dek onların savabı çatır. Ve ikinci ise اَوْ عِلْمٌ يُنْتَفَعُ بِهِ. Özünden sonra faydalı ilim koyupsa onun savabı çatır. Faydalı ilme aittir insanın kitap yazması, faydalı megaleler veyahut da talebe yetiştirmesi. Onların savabından çatır. Ve üçüncü ise اَوَّلَدٌ صَالِحٌ يَدْعُوا لَهُ. Ona dua eden salih evladın duası çatır. Yani hadiste gelen budur. O ki kaldı yani Kur'an'ın çatmasına. Yani alimlerden var bazıları ki kıyas ederek deyirler ki onun savabı çatır. Savabı çatır. Yani necə ki yani insan özüne ait olan bir şeyi başkasına hediye verdiği kimi. Yani Kur'an okuyor, Kur'an'ın da sevabı onun mülküdür, onu başkasına hediye edebilir. Yani böyle bir görüş var. Ama daha yakın olan odur ki, yani buna delil yoktur. Çünkü ibadetlerde bu cür kıyas olmur. İbadetlerde hususuyla delil lazımdır. Ve buna da delil yoktur. Kur'an'da ölüler yok, diriler üçündür. Yasin suresinin 70. ayetinde de Allah Teala buyurur ki لِيُنْذِرَ مَنْ كَانَ حَيَّنُ. Yani bu Kur'an diri olanı, yani diri kalbi olanı korkutmak üçündür. Ve ona göre insan hayatta iken yani çalışmalıdır ki o yaxşı işleri görsün. Özünden sonra yani yaxşı iz bıraksın ki onun savabını kazansın. Ve bir ayda da Allah Teala buyurur ki وَاَنْ لَيْسَ لِلْاِنْسَانِ اِلَّا مَا سَعَى. İnsana yalnız öz səyi çatır. Yani esas insana çatan öz səyidir. Öz kazancıdır. Ve hemçinin evlat da bu hadise esasen atanın veya hutta valideynin kazancı sayılır. O bakımdan evladın da duası valideyn için yani çatır. Kardeş sual verir ölülerin işitmesi hakkında. Ölülerin eşitmesine delil yoktur. Ve iki yerde gelir ve ona göre de alimler onun has olduğunu bildirirler. Has olduğunu bildirirler. Ve onlardan biri yani defnedip artık kayıttıkları zaman insan ölünün insanların ayak seslerini eşitmesi ve bir de qəlib hadisəsi. Hansı ki bu kafirlərin cəmdəkləri quyuya atıldıqdan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem onlara xitab edir. Yani Allah'ın vədinin haqq olduğunu bildinizmi? Və onu dediyi zaman yani sahabələr bir növ irad kimi deyirlər ki yani sen
çürümüş bir cemdekleri mi danıştırırsan? Ve onda da buyurur ki, onlar indi daha yaxşı eşitdirlər. Demek bu həmçinin dəlildir ki, yəni sahabələrdə artıq elə bir fikir deyək və yaxud əqidə formalaşmışdı ki, onlar eşitmirlər. Bir növ etiraz kimi də dedilər bunu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem orada deməsi ki, indi eşitdirlər, yəni bu xasdır. Yəni bir bura gəlib və bir də ayaq səslərinin eşitilməsinə və digər yəni ölülərin eşitməsinə dair dəlil yoxdur. Yəni o barədə bir gözəl kitab var. Və Şeyx Alman Rahimullah o kitabı təhqiq edib. Hənəfi məzhəbinin alimlərinin kitabıdır. Əl-əyətül beyinət fi ədəmi səmi'il anvad indəl hənəfiyyəti sədət. Ağa hənəfilərə görə ölülərin eşitməməsinə dair açıq aydın dəlillər. Açıq aydın dəlillər. Orada dəlillər gətirilir və Şeyx Alban Rahimullah da böyük bir müqəddimə yazıb ki, yəni ölülər, yəni eşitmir. İki yer gəlib, o da nədir? Xaslığı bildirir.